Azərbaycan milli komandası paytaxtdan kənarda ilk rəsmi oyununu Lənkəran şəhər stadionunda keçirdi. Komandamızın əksər hallarda başa-baş mübarizə apardığı soğumiləri adından söz etdirməyi bacaran fanatlar qarşısında yenmək şansları az da olsa çoxalırdı. Ancaq 90 dəqiqə sonra məlum oldu ki, bu da dərdi əl az deyil. Oyun yığmanın kapitanı Samir Abbasovun fair play qaydalarına riayətlə bağlı çıxışı ilə start götürdü. Maç yenicə başlamışdı ki, Maris Şirov sağ cinahda topu qəbul edərək qapı önünə təhlükəli ötürmə etdi. Ancaq komandamızdan topa toxunan olmadı. 3 dəqiqə sonra oxşar epizodda oyun boyu fəallığı ilə seçilən Rəşad Sadiqovun asmasını Vüqar Nadirov üstdən vurdu. Ancaq güclü azarkeş dəstəyinə baxmayaraq, finlər meydanda topla daha rahat davranırdı ki, nəticədə də Yerio Menkonun ötürməsindən sonra Tanyo təhlükəli zərbə indirdi. 30-cu dəqiqədə Rəşad Sadiqovun ötürməsini qəbul edən Mahir Şükürov zərmə meydançasını asma etmək qərarına gəldi. Onun istəyi baş tutmasa da top təhlükəli trayektoriya cızdı. İlk hissənin sonunda isə Saşa Yunusoğlu əlatsızlıqdan özü də qapıya gedəcəyinə inanmadığı zərbə indirdi. İkinci hissədə Ruslan Abuşovu Cabir Hüseynov əvəzlədi ki, bu da oyuna canlanma gətirdi. Və 49-cu dəqiqə. Vaqifin ötürməsinə Elvinin endirdiyi zərbə millinin qol həsrətinə son qoydu. Cəmi bir neçə dəqiqə sonra Vüqar Nadirov əla şans kazandı. Ancaq daha çox sevinmək nə bizə, nə də Vüqara nəsib oldu. Finlər isə Lampi Veylinin asması və Aleksey Yelyomenkonun Kamrana tuş gələn baş zərbəsi ilə təhlükə yaratdı. Az sonra Roman Yelyomenko da Kamranı keçə bilmədi. Tezliklə Litmanen də qapçımızın reaksiyasını yoxladı. Yetişən gol isə 73-cü dəqiqədə gəldi. Kariyerasını hələ də davam etdirməsinə baxmayaraq, artıq Finlandiya futbolunun əfsanələrindən sayılan Yari Litmanen bu dəfə də azarkeşlərinə gol sevinci yaşatdı. Məhz onun asmasına baş qoyan Markus Heikkinen hesaba bərabərlik gətirdi. Golun şokundan ayılmayan həmyerlərimiz 85-ci dəqiqədə həm özlərini, həm də azarkeşləri nokauta saldı. Petri Pasanen qarşıqlıq zamanı topun qapı xəttini keçməsinə nail oldu. Son saniyələrdə Azərbaycan bərabərlik şansı qazansa da Levinin baş zərbəsi bir nəticə vermədi və milli komandamız yenə məğlubiyyət acısı yaşadı.